Zibil deyip attığınız şey sizi büyük bir beladan kurtarabilir. Bu cür videoların devamını görmek istəyirsinizsə, videonu beğenin ve kanala abunə olun. En esası isə zınqrov düyməsini basmağı unutmayın. Bugün çoxlarımızın lazımsız bilərək zibil kutusuna attığı fındık qabıqlarından tibdə istifadə olunduğunu bilsəniz, heç vaxt onu atmazsanız, çoxumuz meyveleri heç vaxt qabıqlı yemirik. Əslində, bir çox meyvənin əsl faydası qabığındadır. Alimler fındığın qabığı, gerzeyi ve yarpaqları üzerinde tədqiqat aparıblar. Məlum olub ki, xərçəngə karşı kimyevi terapiya dermanlarının tərkibindeki təsirli olan bir madde bu qabıqlarda var. Xərçəng ve şiş əmələ gəlməsinin karşısına alarak Y vitamini balansını koruyor. Fındığın içi kadar qabığı da faydalıdır. Fındık qabığının tərkibinde xərçəng əleyhinə maddeler olduğu için tibbdə hazırda ondan istifadə edilir. Tərkibindeki paklitaksel adlı madde xərçəngə karşı çok yaxşı təsir göstərdiyi için xərçəng dermanlarına əlavə edilir. Deməli, bizim lazımsız bilib attığımız fındık qabıqları çok faydalıymış. Son araştırmalar gösterir ki, fındık qabığı en az fındık ləpəsi kadar faydalıdır. Fındık qabığı çay nizamlı olarak istihlak edildikdə xərçəngi azaldır, bəlğəm gətiricidir. Böyrək ve sidik kisəsi iltihabına karşı həmçinin bağırsaq xəstəliklərində faydalıdır. Fındık qabığı qaynadılıb suyu içilsə, soğuk dəymi ve gripe xeyirlidir. Öskürəyi dayandırır, malariya ve epilepsiyaya karşı təsirlidir. Fındık qabığı çay sidik yollarının infeksiyaları üçün de müalicəvi xüsusiyyətlərinə malikdir. Hətta qadınlar qədim zamanlardan hamilə qalmaq üçün bu çaydan istifadə edirdilər. Değerli izleyiciler, vitamin ve minerallarla zengin olan bazı qidaların qabıqları özleri kadar fayda verir. Bu sebepten mütexessislər qabıqların qiymetlendirilmesini ve müalicəvi məqsədlə istihlak edilmesini tövsiyə edirlər. Değerli izleyiciler, ana təbiyyətdə biten her gül, çiçek, ağac ve meyve min bir dərdin dermanıdır. Derman bizim etrafımızda olola, təəssüf ki, çox vaxt onu əczaxanalarda, apteklərdə axtararaq. Bəzən bir bitki uzun illər kütləvi ölüm hallarına səbəb olmuş xəstəliyin çarəsi olur. Elə məhz buna görə də kainatın yaratıcısı olan uca Allahın bizlərə bəxş etdiyi bu gözəl təbiətdən faydalanmağa çalışan. Özünüzə yaxşı baxın, növbəti videolarımızda görüşənə dək Allah amanında.